Bilirsiniz, hal-hazırda Ermənistanla proseslərin normallaşması, bilirsiniz ki, Türkiyə ilə paralel şəkildə aparılır. Çünki Ermənistan həm Azərbaycan ərazi iddiaları var idi, eyni zamanda Türkiyə ərazi iddiaları var idi və bu günlərimdə var. Və bu baxımdan da biz ilk növbədə Cənubi Qafqazda və regionda sülhün təmin edilməsi üçün Ermənistanı haqq yoluna gətirmək üçün çalışırıq və bu Türkiyə ilə birlikdə bu proseslər aparılır. Türkiyənin bizə siyasi, mənəvi dəstəyi həmişə hiss etmişik və bu günlərimdə hiss edirik və şükürlər olsun ki, bu dəstək günü-gündən də artır və biz bütün sahələr üzrə əməkdaşlığı inkişaf etdiririk və demək olar ki, Şuşa bəyannaməsi bizim münasibətlərimizin bir konstitusiyasıdır və orada demək olar ki, bütün məsələlər öz əksini tapıbdır. Ancaq bilirsiniz ki, Cənubi Qafqazda hakim dövlət Rusiya idi. Bu günlərim Cənubi Qafqaz uğrunda Qərb daha aktiv mübariz aparır və artıq Rusiya anlayır ki, əvvəlki təsir mexanizmləri işlək deyil və ona görə də Türkiyə ilə Rusiya münasibətləri nəticə itibarilə mərhələli şəkildə Türkiyənin Ermənistan üzərində, Cənubi Qafqaz üzərində təsir gücünü daha da artıracaqdır. Çünki faktiki olaraq Rusiya yaxın və orta şərqdə Türkiyənin dəstəyi ilə orada öz mövqeyini qoruyub saxlaya bilir. Türkiyə olmasa, Rusiyanı oradan çıxartmaq Qərb üçün çox asan bir məsələdir. Və bu baxımdan da artıq Rusiya da düşünür ki, Qərbə bu əraziləri müəyyən dərəcədə güzəştə getməkdənsə, Türkiyə güzəştə getmək daha yaxşıdır. Və bu baxımdan da Azərbaycan və Türkiyə münasibətlərinin bu səviyyədə, ən azı bu səviyyədə qalması və inkişaf etməsi nəticə itibarilə Cənubi Qafqazdakı o dayanıqlı sülhün bir təminatıdır. Yəni, mərhələli şəkildə Türkiyə burada daha çox söz sahib olacaqdır və mərhələli şəkildə Ermənistan özü də Türkiyə ilə münasibətlərini yaxşılaşdıracaqdır. Çünki Ermənistanın başqa çıxış yolu yoxdur. Azərbaycan mərhələnin birinci hissəsidirsə, ikinci hissəsi mütləq Türkiyədir. Türkiyə ilə sərhədlər açılmayacağı təqdirdə, Türkiyə ilə iqtisadi əlaqələr bərpa olunmayacağı təqdirdə biz Ermənistanın o Rusiya ilə əlaqədar iqtisadi boşluğu qərb vasitəsilə doldurmasını real görmürük. Bu baxımdan da Azərbaycan və Türkiyə münasibətlərinin yüksək səviyyədə olması Ermənistanı məcbur edəcək ki, onlar qısa bir zamanda bu mərhələni az itki ilə və regiona az zərər vurmaqla həll edə bilsinlər və biz inanırıq ki, tezliklə biz bu qardaşlıq və dostluq münasibətlərinin lap yeni mərhələsinə qədəm qoyacaq. Bu da birbaşa olaraq Ermənistanın Azərbaycanla və Türkiyə ilə olan problemlərinin həll olunmasından sonra başlayacaqdır və yəqin ki, biz yay aylarında Ermənistanda bir konstitusiya ilə bağlı, müəyyən dəyişikliklərlə bağlı seçkilərə şahidlik edəcəyik. Çünki bir daha qeyd edirəm, Ermənistan ərazi iddialarından mütləq əl çəkməlidir və səmimi mövqeyini ortaya qoymalıdır ki, Azərbaycan da əlindən gələni Ermənistan üçün etsin ki, Ermənistan bu çətin vəziyyətdən çıxsın. Eyni zamanda Türkiyə də öz kömək əlini Ermənistana uzada bilsin. Naqib bəy, prinsipcə Azərbaycanla Ermənistanın arasında bir çox məsələlər, buzlar hələ əridilib də demək olar. İndi delimitasiya prosesi də başlayıb. Güman edirik, bu cür davam edəcək sona qədər. Heç bir insident çıxmayacaq. Bir qalır Türkiyənin də marağını təmin eləmək üçün, Azərbaycanın da marağını təmin eləmək üçün, ümumiyyətlə, müəyyən qüvvələr var ki, onların maraqlarını təmin eləmək üçün o Naxçıvanla belə deyək, maniyyəsiz keçidin təmin edilməsi üçün Ermənistanın Azərbaycana o yolu verməsi. Bu problemin yaxın vaxtlarda və ya COP29-a qədər həll olunacağını düşünə bilərikmi? Baxın, hal-hazırda biz sərhədlərin delimitasiyası və demarkasiyası məsələsinə başlamışıq. Ümumilikdə bilirsiniz ki, 1000 kilometr bir təxmini sərhəd zolağı var Ermənistanla. Bunu biz çox qısa bir, az bir məsafəsini hazırda razılaşdırmışıq. Ancaq bu ərazilər elə bir önəmli ərazilərdir ki, faktiki olaraq İcavandan Gürcüstana gedən yol bu ərazilərdən keçir. Və xüsusilə də Ermənistana daxil olan Y1, o əsas magistral yol, beynəlxalq magistral yol şaxələnir M3 və M6 yollarına bölünür ki, bu yolların biri və ən rahatı, ən belə təhlükəsiz yol Azərbaycan ərazilərindən keçəcəkdir. Və bu baxımdan da Ermənistan özü istəyir ki, bu yoldan rahat istifadə etsin. Əks təqdirdə yeni yol çəkməlidir, yeni yolun çəklişi böyük vəsaitlər tələb edir, eyni zamanda daha ağır bir reliefdən bu yol keçməli olacaqdır. Və bu baxımdan da mən düşünürəm ki, bu delimitasiya və demarkasiya prosesi yekunlaşdıqdan sonra söhbət şimal ərazisindən və o anklav olan kəndlərin də o üç kəndindən qaytarılmasından sonra biz Ermənistan bizə
Zəngilanla Naxçıvan arasındakı o əlaqəni bərpa etməyə şərait yaradacaqdır ki, olan yollardan biz lazımınca istifadə edək. Bəlkə də ola bilər, hələlik tam biz istədiyimiz o şərait yaradılmasa da ən azından dəmir yolu xəttinin və avtomobil yolu xətlərinin Azərbaycan tərəfindən inşasına icazə veriləcək. Çünki Ermənistanın o vəsaiti, o pulu yoxdur. Təbii. Və Rusiya da o vəsaiti artıq ayırmaq istəmir. Əvvəl ehtimal var idi ki, Rusiya bura dəstək ola bilər. Və bunlar qarşılıqlı şəkildə bu yollardan istifadə razılaşdırıla biləcəkdir. Və eyni zamanda biz burada digər anklav olan o 3-4 kəndin məsələsi var ki, mən düşünürəm ki, bunlarla yanaşı Azərbaycan istəyir ki, biz mütləq Naxçıvan yaxınlığında yerləşən bizim Nüvədi kəndimiz var. Bəli. 91-ci ildə biz o kəndi faktiki olaraq məcburiyyət qarşısına qalıb bizim vətəndaşlarımızı oradan çıxardıblar. Yəni o Nüvədi kəndinin də geri qaytarılması həll olunacağı təqdirdə o Zəngəzur koridoru çox qısalır. Yəni bu baxımdan da hal-hazırda bizim üçün ən mübahisəli və ən ağır proses və bu dediyiniz məsələləri həll etməkdir. Bunlar həll olunacağı təqdirdə burada Ermənistan da çox iqtisadi gəlir əldə etmiş olacaqdır. Azərbaycan da öz maraqlarını təmin etmiş olacaqdır. Bu baxımdan da mən düşünürəm ki, yolu tam olaraq istifadəyə verə bilməsək də, ən azından inşaat məsələlərinə biz başlayacağıq orada. Çünki bir daha qeyd edirəm, Ermənistanın başqa çıxış yolu yoxdur. Əks təqdirdə, yəni onun üçün bu birbaşa qara təmizə çıxışı təmin edən o yolların biri əlindən çıxır. Bu da demək olar ki, iqtisadi cəhətdən Ermənistanı çox çətin vəziyyətə salır və paralel olaraq da İrandan yük daşımaları avtomatik olaraq Azərbaycana keçir. Yəni Ermənistan bunu hər halda itirmək istəməz. Bu baxımdan da onlar yəqin ki, Azərbaycanın rəsmi olmasa da qeyri-rəsmi bu təkliflərini mən düşünürəm ki, qəbul edəcəkdir. Çünki ən alternativ yol budur.